Az təminatlı ailələrin kiçik biznesə çıxışına və ailə gəlirlərini artırmalarına imkan yaradan özünü məşğulluq proqramına qoşulanların sayı artır. Proqram iştirakçıları arasında Cəbrayıl rayonunun işğaldan azad edilən Cocuq Mərcanlı kəndinin sakinləri də var. Onlar 2018-ci ildən etibarən bu proqrama qoşularaq mal və materialla təmin olunublar. Ətraflı sıradakı materialımızda. 2016-cı ilin aprelində Azərbaycan ordusunun uğurlu əks həmləsi nəticəsində işğaldan azad edilən Cocuq Mərcanlı kəndi dövlət başçısının sərəncamı ilə bərpa edilib. Ermənilərin dağıdıb talan etdikləri kəndin yerində 150 evdən ibarət uşaq bağçası, məscidi, bütün sosial infrastrukturu, daimi suyu, elektrik enerjisi, təbii qazı, asfalt yolları olan müasir və abad bir yaşayış məntəqəsi salınıb. Müxtəlif layihələr üzrə eləcə də kənd təsərrüfatının inkişaf etdirilməsi ilə iş yerləri də yaradılıb. Eləcə də az təminatlı ailələrə dəstək olub onların kiçik sahibkarlığa çıxışına imkan yaradan özünə məşğulluq proqramı Cocuq Mərcanlı kəndini də əhatə edir. 25 ailə iri buynuzlu və xırda buynuzlu heyvanlarla təmin olunub. Hazırda təsərrüfatımı genişləndirmişəm, saxlayıram. Onlardan həm ətlik kimi istifadə olunur, həm süd məhsullarını istifadə edirik. Lazım olan da ailəmin dolanışığı üçün süd məhsullarının çeşid bir çeşid hazırlayıb satqısında həyata keçiririk. Fikrimiz var, iri buynuzlu heyvanlardan təsərrüfat daha da genişləndirəm. Bunun üçün yaxşı şəraitim var, böyük tövlə tikmişəm. Heyvanları süni mayalandırma yolu ilə artırıram və hal-hazırda 6 baş sağmal inəyim var. Süni mayalanma ilə doğulan hər buzova görə aldığı subsidiyanı da təsərrüfatının genişləndirilməsinə, mal qaranın saxlanma şəraitinin yaxşılaşdırılmasına sərf edib. Qış üçün yem ehtiyatını isə pay torpağında yonca əkməklə yaradıb. Kənddə qoyunçuluğun inkişafı üçün də əlverişli şərait olduğundan proqram iştirakçılarının bəziləri bu istiqamət üzrə kiçik təsərrüfat yaradıblar. Bizə bir 20 baş doğar qoyun, bir baş da yerçək qismi verdilər. Bunu saxladıq, becərdik, nə bilim, otaldıq, yedizdik. Gətirib 60 başa çıxartmışam. İndi onunla özümü, həm ailəmi dolandırıram yer gələndə, həm satırıq da, ətində kəsib yeyirik də. Saxlayırıq da, yaxşıdır. Fikrim var, onun bu illəri, məsələn, 100 baş, nə bilim, 150 başa belə çatdıram. Elnur Həsənov qoyunların saxlanması üçün lazımi şəraiti olan tövlə tikib. Yem bazasını arpa və yonca əkməklə yaradıb. Ümumiyyətlə, kənd ərazisində 136 hektar sahədə arpa və buğda əkilməsi heyvandarlıq üçün yem bazasının yaradılmasında müsbət rol oynayır. Otlar sahələri də kifayət qədər var. Cocuq Mərcanlı kəndinin sakinləri əvvəllər də heyvandarlıqla məşğul oldular. Onlar kənddə yenidən məskunlaşdıqdan sonra buradakı şəraiti nəzərə alaraq bu sahəni daha da inkişaf elətdirirlər. Bunun üçün də özünə məşğulluq proqramına qoşulanlar daha çox iri buynuzlu və xırda buynuzlu heyvanlara üstünlük veriblər. Ötən il ölkə üzrə 10 mindən çox vətəndaş özünə məşğulluq proqramına cəlb edilib. Onların əksəriyyəti artıq mal və materialla da təmin olunub. Proqramın icrası bu ildə davam etdiriləcək. Növbəti mərhələdə Cocuq Mərcanlı kəndinin daha bir qrup sakini proqramın üstünlüklərindən istifadə edəcək. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Rəşidə Zülfüqarova, Kazım Quliyev, Xəbərlər.